Rusiya silahlı qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Bu barədə Ukrayna silahlı qüvvələri baş qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 30.350 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1344 ədəd tankı, 3282 ədəd zirehli döyüş maşını, 643 ədəd artilleriya sistemi, 205 ədəd reaktiv yaylım atəş sistemi, 93 hava hücumundan müdafiə sistemi, 207 ədəd hərbi təyyarəsi, 174 ədəd helikopteri, 118 qanadlı raketi, 2258 ədəd nəqliyyat vasitəsi və avtoçən, 13 ədəd gəmi və ya kateri, 507 ədəd dronu və 48 ədəd xüsusi texnikası məhv edilib. Bildirək ki, Rusiya Müdafiə Nazirliyi də Ukraynanın itkiləri haqda məlumatı yeniləyib. Bu barədə Nazirliyin rəsmisi general-mayor Igor Konashenkov məlumat verib. Xüsusi əməliyyatın başladığı gündən indiyədək düşmənin 183 təyyarəsi, 128 helikopteri, 1064 buası, 325 zenit raket kompleksi, 3323 ədəd tankı və digər zirehli texnikası, 451 reaktiv yaylım atəş sistemi, 1731 artilleriya və min atanı, 3294 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib deyə Nazirliyin rəsmisi bildirib.